Görüntü 2018-ci ildə Azərbaycan ordusunun yaradılmasının 100 illiyi münasibətilə Bakıda keçirilən hərbi paraddandı. Təntənəli mərasimdə 240-dan çox hərbi texnika, 70-dən artıq uçuş vasitəsi, o cümlədən silahlanmaya yeni qəbul edilmiş ən müasir zirehli texnikalar, raket və artilleriya qurğuları və s. hərbi vasitələr nümayiş olunub. Eyni zamanda yubiley ərəfəsində qardaş Türkiyənin ilk milli qanatlı raketi olan Somun da Azərbaycan ordusunun silahlanmasında yer aldığı göstərildi. Artıq 250 kilometr və daha çox mənzilə, yüksək dəqiqliyə malik olan Som raketləri Azərbaycan Silahlı Qüvvələrinin arsenalına girir. Bu barədə Türkiyə-Azərbaycan Birgə İqtisadi Komissiyasının iclasında Türkiyənin vitse-prezidenti Fuad Oktay məlumat verib. Onun sözlərinə görə, Som TÜBİTAK tərəfindən yerli və milli imkanlarla inkişaf etdirilib. Yeni raketlərin alınması qardaş ölkənin milli və yerli potensialı ilə istehsal etdiyi istənilən silah sisteminin Azərbaycan üçün həm əlçatanlığının, həm də vacibliyinin bariz nümunəsidir. Bəs, görəsən ordumuzun arsenalında yer alacaq somlar hansı üstünlüyə malikdir? Bu raketlər müasir silah sisteminə aiddir. Hətta onların istehsalının dünyanın ən güclü ölkələrinin müdafiə sənayesi üçün əlçatmaz olduğu deyilir. Azərbaycan həmin qanadlı raketə sahib olmaqla həm regionda hərbi gücünü, həm də yeni hədəflərini göstərməyə qadir olmuş olur. Bu qanadlı raketlər Türkiyənin Müdafiə Təhqiqat və İnkişaf Mərkəzi tərəfindən hazırlanıb, Raketsan tərəfindən isə bu istehsal olunub. Onun satış məsələləri də digər ölkələrə Raketsan tərəfindən həyata keçirilir. Azərbaycan Raketsan ilə bu sahədə müdafiə sənayesi sahəsində kifayət qədər ciddi əlaqələrimiz var. Xatırladıram ki, bizim Bayraktar polarında çox uğurla tətbiq etdiyimiz Mammal el raketləri də məhz Raketsanın istehsalıdır. Quru, dəniz və hava platformalarından atıla bilən yüksək dəqiqlikli yeni nəsil qanadlı raketi SOM ilk dəfə 4 iyun 2011-ci il tarixində İzmir şəhərində yerləşən Çiğli aviabazasında Türkiyə Hərbi Hava Qüvvələrinin 100-cü quruluş il dönümü münasibəti ilə təşkil olunan tədbirdə nümayiş etdirilib. Eyni zamanda SOM-lar Türkiyədə müxtəlif tipli qırıcılara, F-16 və F-4Y-lərə inteqrasiya olunub. Bəs, görəsən SOM qanadlı raketləri Azərbaycan ordusunun arsenalına daxil olan hansı qırıcıların silah blokuna quraşdırılacaq? Bu raketlər hazırda 4 versiyada istifadə olunur. Onların SOM A, SOM B1, SOM B2 və hazırda sonuncu olan J versiyasıdır. J versiyası SOM J qırıcılara da quraşdırılan versiyadır. Bunu xatırlayırıqsa biz Türkiyə əldə edəcəyi F-35 döyüş təyyarələrinin daxili blokuna, silah blokuna quraşdırmalı idilər. Sonradan bu F-35-lərin verilməməsi həmin raketlərin digər qırıcılara inteqrasiyası ilə nəticələndi. Azərbaycan isə əldə edəcəyi raketləri həm MiG-29, həm Su-25 təyyarələrinə, eyni zamanda hücum helikopterlərinə quraşdıra bilər. SOM raketlərinin konfigurasiyasının ağırlığı 650 kg, atış uzaqlığı 250 kilometrdən çox, döyüş başlığının ağırlığı 230 kg təşkil edir. Azərbaycanın Raketsan şirkətindən aldığı qanadlı raketin, yəni SOM-un sonuncu versiyası olan SOM-J olduğu ehtimal olunur. Raketlərin sonuncu SOM-J versiyası sələflərindən 40 cm daha uzundur. Yəni SOM-J versiyası 4 metr uzunluqdadır. Lakin bu SOM-J-nin ümumi kütləsi 100 kg azaldaraq 500 kg-a qədər endirilib, döyüş başlığı isə 140 kg-a malikdir. Döyüş başlığı qəlpəli fuqas və ya zirehdələn döyüş başlığı quraşdırıla bilər. SOM raketi havadan müdafiə sistemlərinin mənzilinə girmədən hədəflərin yüksək dəqiqliklə vurulmasını təmin edir. Sabit səth hədəfləri və hərəkətdə olan su üstü hədəflərə qarşı təsirli bir şəkildə hücum qabiliyyəti olan uzaq mənzilli, havadan səthə atılan turbo raket motorlu qanadlı raket sistemi olaraq xarakterizə edilir. Qeyd edək ki, bu raketləri əldə etməklə Azərbaycan Hərbi Hava Qüvvələri hərəkət trayektoriyasını genişləndirəcək və dəyərli bir silahı inventarına qatmış olacaq.